İlk təqdim edəcəyimiz Şərqi Yenilməz Batalyon filmindəndir. 1965-ci ildə çəkilib bu film və inqilabçıların Rus İmperiyasına qarşı mübarizəsindən bəhs edir. Filmin quruluşçu rejissoru Hüseyin Seyidzadədir və biz bu məşhur rejissorumuzu həm də Dəli Kür filmindən tanıyırıq. Amma demək istərdim ki, Yenilməz Batalyon elə bir filmdir ki, rejissor, operator, bəstəkar tandemini birləşdirən, cəmləyən bir filmdir. Və heç də rejissora asan gəlməyib bu filmi çəkmək. Çünki 60-cı illərin əvvəlində əslində filmin ssenarisi təsdiq olunur, amma nədənsə 1961-ci ildə o plandan çıxardılır. Üstündən bir neçə il keçir, 1965-ci ildə quruluş rejissoru Hüseyin Seyidzadəyə müəssər olur ki, bu filmi çəkə bilsin. Filmin bəstəkarı böyük sənətkarımız Cahangir Cahangirovdur. Əslində düz deyirlər. Musiqinin zamanı və məkanı olmur və köhnə musiqi də olmur. Cahangir Cahangirovun möcüzəvi musiqisi bir növ açığını desək monoton süjet xəttinə malik olan bu filmə xüsusi rəngarəngliyi qatır və bu gün də aktualdır həmin gözəl nəğmələr musiqi. Həmin filmdə bir mahnı var. Köhlən Atım adı ilə məşhur olan Teymurun mahnısından söhbət gedir. Bu gözəl mahnı o qədər populyar olur ki, filmdə həmin mahnını görkəmli xanəndəmiz və müğənnimiz İslam Rızayev ifa edir. Ardınca bu mahnı daha çox Anatolu Qəniyevin ifasında da sevildi, populyarlaşdı. Amma biz isə Yenilməz Batalyon filmindən olan bax bu Teymurun mahnısını Gülağa Məmmədovun ifasında sizə təqdim edəcəyik. Bu da fərqli bir ifadır. Tofiq Əhmədovun rəhbərlik etdiyi estrada orkestrinin müşayiəti ilə. Gözlər ağır, ağarmı dağlar?